Salamlayıram, hər vaxtınız xeyir olsun. Bugünkü videomuzda 4 qlem balıq ətəyi öyrənəcəyik. 4 qlem balıq ətək biçmək üçün 4 qlem ətəyin bir hissəsini lekalına çıxardacağıq. Yəni düz ətəkdə necə ki bir hissə çıxardırdıq, onun kimi. Bax, ilk öncə bir orta xətt çəkirik. Çevremiz 72'dir. 72'ni bölmüşük 4 yere 18. 18'in 9 bir hisseye, 9 bir hisseye, 9'da bir hisseye salarız. Ve 18 santimetre düşürük. Yəni 6 qlemdə necə ki 6 hissəyə bölüb çıxardırdı. İndi isə 4 qlem olduğu üçün 4 hissəyə bölmüşük. Yəni düz ətəkdə də ölçüləri 4 hissəyə bölürük. İndi isə oturacaq çevrəsi 92-də bölmüşük. 23, 23-ün yarısı. tam 10'da 5. Bir hissəyə gəlirik. 11 tam 15 bir hissəyə. Və ondan sonra düşürük dizə qədər məsafəni. 55 santimetr dizə qədər məsafəni götürmüşük. Və dizə qədər məsafəni qeyd edirik. Bu gördüyünüz kimi oturacaq hissədir. Dizə qədər məsafədir. Bu xəttdə bel çevrəmiz. Bel çevrəmizdə oturacaq çevrəmizi. Bir-birinə birləşdirir. Gördüyümüz bel çevresinin, oturacak çevresinden aşağı düz xətti düz olarak yendiririk. Heç bir artıq pay vermədən düz yendiririk. Və hər tərəfdən görürsünüz, sant yarım, 2 santimetr dizdən içəri girir. Yəni balıq ətəyi olduğu üçün. Və dizdən aşağı olan, dizə qədər olan məsafələri hər iki tərəfə çəkirik. Yəni dizdən aşağı, necə? Dizdən aşağı və yuxarı hissələri daraldırıq. Ətəyin oldu bir hissəsi və bunu kəsəndən sonra gəlin görəyim bunu balıq ətəyə çevirəcəyik. Balıq ətəklər istəyir 6 klen olsun, istəyir 4 klen olsun, ya istəyir sadə balıq ətəklər
bu diz hissədə daralırlar və onun aşağı hissədə başlayırlar genişlənməyə. Və bunun üçün də biz aşağı hissəni genişləndirmək üçün dizə qədər olan məsafələrə xətt çəkəcəyik. Xanımlar görürsən ki, bəzi paltarlarda, məsəl üçün, dizdən biraz yuxarıdan da. Yəni, dizdə rahat yermək üçün, ya toy paltarı oldu, bir şey rahat addım atmaq üçün, yəni dizdən aşağı yox, biraz dizdən yuxarıda. Yəni, siz də bu xətti, məsələn, biraz dizdən yuxarıda götürə bilərsiniz. Yəni, istədiyiniz yerə qədər, yəni dizdən biraz yuxarı. Yəni, çox da olanda, şöyə balığa çəkdik biraz. Şimdi ben bunu parça üzerine yerleştireceğim. Gördüyünüz kimi mən lekalı parça üzərinə yerləşdirdim. Bu dörtgülən balıq ətəyim burada gördüyünüz kimi və parçanı iki qatlamışam. Parçanın iki hissəsidir. Yəni uzunluğu 90 cm olan bir balıq ətək, yəni uzun bir balıq ətək rahat 2 metrdən rahat çıxır. Yəni soruşanlar vardı ki, parçanın nə qədərdən çıxır. Yəni bir balıq ətək uzun, yəni bir ziyafət balıq ətək. 4 kilin 2 metrdən rahat çıxır. Və beləliklə, bugün balıq ətəyi öyrəndik. Sağ olun, hər kəsə çox təşəkkür edirəm. İnşallah gələn videoda görüşənə qədər. Gələn videolarımızda da 6 kilin, 8 kilin balıq ətəkləri də yenə də öyrənərik. Ya bütün paltar balıq ətəkləri də, yəni gələn dərslərimizdə öyrənərik. Sağ olun, hər kəsə çox təşəkkür edirəm.